Axşamınız xeyir, hörmətli tamaşaçılar və studiyamızın qonaqları. Hamılıqla xoş gördük sizi. Bugünkü proqramımız istedad mövzusuna həsr olunur. Əsl istedad nədir? Fitri, anadan gəlmə bir hadisə, yoxsa bu hadisənin arxasında dayanan zəhmət, əmək, məqsədə çatmaq bacarıq. Bax elə, studiyamıza təşrif buyuran istedad sahiblərlə birlikdə bu suala cavab tapmağa çalışacaq. Əslində, onları yaxşı tanıyırsınız. İllərdir çalışdığı sayda böyük uğurlara imza atıblar. Bugün özündə də fəaliyyətlərini davam edirlər. Aralarında gənc və perspektivli istedadlar da var. Onlardan biri hazırda canlı ifasını təqdim etməkdədir. Elvin, təşəkkür edirik hər zaman olduğu kimi. Mənim həm söhbətlərimə gəldikdə Azərbaycan Dövlət Akademik Opera Balet Teatrının solisti, Respublikan xalq artisti Fidan Hacıyev, axşamınız xeyir olsun. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyinizə görə. Aktyor, müğənni, cazmen, bir sözlə böyük istedad sahibi. Əməkdar İncəsənət xadimi Cavan Zeynalı. Axşamınız xeyir olsun Cavan bəy. Çox sağ olun ki gəlmisiniz. Şadıq sizi görməyə. Çox sağ olun. Belə kampaniya düzəltmişsiniz. Maşallah səninlə birlikdə. Minnətdarım. Sayısız hesabsız hitlərin müəllifi, sevimli və hörmətli bəstəkarımız, Respublikanın xalq artisti Eldar Masurov. Axşamınız xeyir olsun Eldar bəy. Aleykümselam. Təşəkkür edirik gəlişinizə görə. Kino və teatr aktyoru, bələdiyyə teatrının aktyoru, Respublikanın əməkdar artisti Elxan Ərzayev. Xoş gəldiniz, axşamınız xeyir olsun. Təşəkkür edirik gəlişinizə görə. Artıq bu haqda söhbət açdıqda fikirləriniz düşünürük ki, tamaşaçılar üçün də maraqlı olacaq. Özünə inanmayan heç vaxt dahi ola bilməz. Elə söhbətimizə, Eldar müəllim, Balzakın bu təkrarsız kəlamı ilə başlamaq istəyirdik. Yəqin ki, uğur əldə etmək üçün təkcə istedad azdır. Gərək ki, özünə güvənəsən və inanasan. Doğru mu düşünürük? İnsan özünə hər şeyi güvənməlidir. Güvənmədin, heç nə alınmayacaq. Məsəl var bizdə Azərbaycanda, qəşəndir atalar misal deyir, utananın oğlu olmaz. Yəni ki, bu şeyə, bir sahəyə ki, ayağı basırsan, sən geri onu o da yaxşı biləsən ki, yələ ki, o addım atasan ki, sən özündə arxançılıq olanda, sən başqalarına göstərsən öz sənətliyi. Bu arədə elədir, Balzak düz deyib. Təşəkkür edirik. Hər zaman olduğu kimi Eldar müəllim öz maraqlı fikirlərlə bizimlə bölüşdü. Uğur və istedad Cəman müəllim deyirlər ki, birlikdə addımlayır. Amma hər zaman mı istedadlı insan uğur əldə edə bilir? Necə bilirsiniz? Mən sizə deyim, əsli istedadlar, necə deyirlər, çox belə, necə deyirlər, onun üçün, necə deyirlər, çox çətin olur. Çünki o özü hiss eləmir ki, o istedaddır. Bax, çətinlik nədədir, Cəlam müəllim? Əsli istedad ondan ibarətdir ki, o gəri bilməsin ki, o istedaddır. Onda o eləyir nə onun ürəyi istəyir. Onu bəstəkardır, şairdir, aktyordur. O öz ürəyindən nə eləyir, ona görə o alınır, yoxsa alınmır, onu ucə necə deyirlər, xalq bilir. Deməli, əgər sən bilirsən ki, istedadlısa, bu haradasa mani olur. Sizin fikriniz bu? Bəli, bəli, bəli. Əgər, mən eşitmişəm uşaqlıqdan ki, əgər istedad cavanlıqda deyir ki, mən istedadam, o ölmüş. Artıq özünə arxayın olur. Valla, o ölmüş insandır. Çünki istedad gəlməyəcək. Nəsə bəkəm onda olacaq, o da çıxacaq. İstedad böyük yeri olsun. Yəni, okean kimi olsun istedad ki, bu hiss eləsin ki, bu canlı, necə deyilir, əfsanəvi istedad. Deməli, haradasa hiss eləməlidir ki, onun istedadı var. Amma çox yox, çox yox. Onun da öz yeri var. İstedad böyük olsa da onu hiss etmək gərək əndazədə olsun. Bəli, bəli. Lap az, lap az. Hərdən zarafatla gərək deyəsən ki, mən istedadam, zarafatla. Amma içərdə yox, içərdə ayrı şey. Finaxan, siz necə bilirsiniz? Uğuru əldə etmək üçün əsas faktor nədir? İstedad da yoxsa digər məqamlar da var. Təbii ki, ilk növbədə istedaddır. Və ondan sonra bayaq da siz dediniz, çalışqanlıqdır. Gərək həmişə öz üzərində çalışasan. Bayaqları Cavan müəllim düz dedi ki, sən desən ki, mən istedadam, onunla da sənin kariyeran bitdi. Hər dəfə sən gərək yeni yollar, yeni bəri. Təbii ki, öz üzərində işləməlisən.
məşhur opera ifaçısı Pavarotti 60 yaşından ondan soruşurlar, siz axırıncı dəfə ha vaxt məşq eləmisinizdir? Dünən müəllimimlə. Hətta bəli. Müğənnilərdən söhbət getsə, bir idmançı kimi, necə ki idmançılar hər gün razminka edirlər, səs də elədir. Hər dəfə insan, müğənni, aktyor öz üzərində gəlir çalışsın. Təbii ki, istedad çox önəmlidir. Mənim çox böyük bir kumirim Müslim Ağamayev. Hər tərəfli o insan... Mən deyirdim, hər bir Azərbaycanlı bəli, böyük fəxarət hissi haqqında söhbət açdırılır. Həm gözəl səsə malik, həm gözəl aktyor, həm gözəl heykəltaraş, bəli, rəssam. Və onun gözəl bir kitabı da var idi, Mario Lanz haqqında. Gözəl bir kitab yazmışdı o. Və mən çox sevinirəm ki, bugünkü verilişdə sizin gözəl qonaqlarınız, bizim gözəl sənətkarlarımız, Cavan müəllim, Eldar Mansurov, bu bizim biz gözəl, çox bəli, çox gözəl istedadlı insanları dəvət eləmişsiniz və çox xoşbəxtəm ki, bugün gözəl bir veriliş olacaq. Biz də buna əminik və inanırıq. Artıq proqramımıza başladıq, amma istərdik elə hörmətli həm söhbətimiz də öz fikirlərini bildirsin. Hazır Təli demişdi, söz dərman kimidir. Azı xeyirli, çoxu isə zərərlidir. Ümumiyyətlə, istedada gəldikdə siz necə bilirsiniz, Elxan? Çox və az ola bilər. Vallahi... Məsəl üçün, bax, sizin həmkarınız, biz onu seriallardan yaxşı tanıyırıq, Michele Placido. Tanınmış italyan aktyoru söyləmişdi ki, istedad ümumiyyətlə ya var, ya yoxdur. Az çox ola bilməz. Necə bilirsiniz? Maşa, qonaqlar o qədər geniş əhatəli danışdılar ki, mənə heç nə qalmadı həqiqətən. Növbəti sualı onların yanında söz demək də, onların bu cür gözəl sənətkarlarımızın yanında söz demək biraz mənim üçün çətindir. Çünki mən biraz o ixtiyar sahibi deyiləm, amma yenə də ki, sual vermişsinizsə mən cavablandırmalıyam. Amma icazə verin, qeyd edək, nə yaxşı ki, onlar var. Bugün də özündə bizim üçün örnəkdir, nümunədir. Onların mədəniyyəti bəli, onların fəaliyyəti təkrarsızdır. O ki, qaldı sualınıza, deyirsiniz ki, o italyan aktörü deyib ki, ya var, ya yoxdur. Məncə, istedad elə bir şeydir ki, yəni bu Tanrı tərəfindən verilmiş bir vergidir, bu da bir vergidir. İndi bilmirəm, bunu elmi tərəfini araşdırıblar, araşdırmayıblar, bu da bir vergidir. Sadəcə ola bir Fidan xanım da qeyd elədi, Cavab müəllim də qeyd elədi, Eldar müəllim də qeyd elədi ki, istedad olmaqla şərt deyil. Yəni onun üçün gərək onu inkişaf elətdirmək üçün çalışqan olmaq lazımdır. Gərək hər zaman üzərində çalışasan ki, o istedadı biraz daha parlaq tamaşaçılara təqdim eləyə biləsən. Yəni bu qədər. Hələ ki bu qədər. Amma bir ifadan sonra davam edəcək. Hər zaman emosional çıxışları ilə proqramımıza rövnə qatan sevimli müğənnimiz baxışan bizim studiyamızdadır. Onun repertuarına müraciət etdikdə müxtəlif janrları əhatə edən musiqi incilər var. Hazırda onlardan birini eşidəcək. Doğru mu düşünürük, Cavan müəllim? Razılığımızı ala bildik. Eldar Mansurov indi bizim can ciyərimiz, bizim qardaşımız, bizim dostumuz oturub burada. Mən də istəyərdim onun mahnını ifa edim. Sizin istəyinizə şəriki. Çünki bu mahnı... Nə yaxşı ki, mən oturmuşam burada oxuyur mənim. İndi ayrı bəstəkar oturardı, bəlkəm də ayrı mahnını oxuyardım. Neyin yəsən? Kim bilir? Bizim sənətimiz belədir. Onu amma Elda... Mən səndə heç vaxt şübhə eləməmişəm. Buyurun. Dünyanı uçup dolaşan kartal sende gözüm kaldı. Sönmüş gözüm tek alışan değilmemiş sözüm kaldı. Bəxte bəxtir bu zamana bəzən getirmir naxışı. Ne yazılıp kısmetine bilmek olmur nedir yaxşı. Düşmüşsen kara borala gördün yaxşını yamanı. Ay aman hayat deyilen bir ana değişme gel öz dünyanı.
azdı. Kartalları aldadırlar, yalançılar pazarında. Ay aman, serçelerden utanırlar. Geldi ömrüm yetkin çağı, indi bildim hayat neydi. Senden gerek kuşlar şahı, mağrurluğu öğreneydim. Dağlar kimi qeyrətlisən, müdriksən koca qartalım. Ay aman, sən göylərin ümidisən, insanlardan etibarlı. Çaykovski deyirdi ki, büyük istedat, büyük zähmet tələb edir. Görürsən, Eldar Masurov bu fikirlə razıdır mı? Eldar Masurov, necə bilirsiniz? Çaykovski deyir, ben razıyam o deyənə, ama ki, mən bari əlavə bir daha da şey deyərdim Çaykovski sözünün üstündə, o da deyərsən ki, Eldar Masurov deyir. İstedatdan başqa, zähmətdən başqa birazca da bəxt lazımdır. Yazıram. Hər bir sahədə, çünki əgər istedad, məsələn, mən yadımdadır ki, mən konservatoriyada oxuduğum vaxtında çox adamlar vardı, məni oxuyurdular, yəni məndən yuxarı kursun uşaqdı, deyəndə deyirdik, bu Azərbaycan gələcəyidir, gələcəyidir, istedadlı idilər. Amma o adamların indi heç yerdə nə adı var, nə bir şey, yəni ki, o istedadları istedadını çıxarda bilmədilər üzə. İmkan yaranmadı, yoxsa özləri nəsə tənbəllik elədilər, nəsə götürmədi. Deməli, istedadın zəhmətindən başqa, istedadın özündən başqa baxt da olmalıdır ki, sənin baxtın götürsün ki, sən çıxa biləsən, çıxarda biləsən üzə-üz istedadını, göstərə biləsən, başqalarından fərqlənə biləsən. Bax belə, Çaykovskinin vaxtında yer kürəsinin əhalisi azdı, indi amma o vaxtdan çox keçib. Belə baxanda 150 ildən bəlkə də çox keçib, ya da 150 ilə qədər keçib. Əhali iki dəfə artıb yer kürəsində. İndi yüksək musiqiyə də tələb atılır. Deməli, istedadlar da belə baxanda çoxalır. Müdriklərdən biri deyib ki, zəhmətsiz istedad bir fervərkə bənzəyir. Bir anda biz onu seyr edirik, gözlər qamaşır, sonra istedad yox olub gedir. Təbii ki. Hər zaman mı istedadlı insanlar böyük uğurlara imza atırlar? Hər zaman mı istedadlı insanlar uğur qazanırlar? Çox mu asan olur onlar üçün istedad olduğu halda, yoxsa? Bilirsiniz, istedad, Allah Taala ona istedad veribsə, təbii ki, bir istedadır ki, o istedadı necə deyim, saxlamaq, mənimsəyib, təkmilləşdirib, o da zəhmətkeşlikdir. Təbii ki, yenə də bəxt, yenə də zəhmət, məqsədi qoyub və məqsədə çatmaq. Mən öz sənətimdə deyə bilərəm, opera sənəti çox çətin bir janrdır. Və hər dəfə sən istəyirsən ki, səhnə elədir ki, səhnədə, həmişə gərək səhnədə olmaq üçün gərək çalışasan, vuruşasan, səsin formada olmalıdır. Və təbii ki, bu da bir istedadır ki, tənbəl olmamalısan. Üzərdə daim çalışmalısın. Bəli, bəli, bu çox önəmlidir və
Allah sənə istedad veribsə, yol da açacaq təbii ki. Amma gərək ki, bax, burada şərait yaradılsın, bəstək olunsun. Təkcə istedad, zəhmət keçmək... Sizə deyim ki, mənim öz məktəbim var, vakal məktəbim, adımı daşıyan vakal. Çox istedadlı tələbələrim... Bilirik, xəbərimiz var. Çox gözəl tələbələrimiz var. Bu haqda danışacaq, onların bir qismi bizim studiyamızda dəvətlidir. Və o qədər istedadlıdırlar. Həmişə istəyirəm ki, onlara... yol açım, nəsə onları nəsə edim. İndi qədər demişdiniz Fidan xanım onlara, bax, bu cür istedad sahibi olduqlarını, yoxsa ilk dəfədir sizlə eşitdə? Yox, demişəm, artıq efirləri də demişəm. Təbii ki, onları da uğurlar, təbii ki, onları da həmişə deyirəm ki, həmişə öz üzərinizdə çalışız. Bu zəhmətiniz heç vaxtı qalmayacaq. Elədir, amma bununla yanaşı gərək ki, imkanlar və şərait olsun. Yəqin ki, siz razılaşarsınız ki, Azərbaycan radiosunda, Azərbaycan televiziyasında, bizi birləşdirən mədəniyyət kanalında bu imkanlar var. Bəli, çox gözəl bir mövzuya toxundunuz ki, bu gəncləri gərək biz çıxardaq, onları da xalq görsün, tanısın, onları dəstək olaq. İstənilən halda bu haqda biz təkcə söhbət açmırıq. Həmin bu imkanlar bugün Azərbaycan televiziya və radiosunda var. Biz böyük layihələrə, uğurlara artıq start verdiyimiz halda onlar davamlı xarakteri daşıyır və gənclərimiz, məsələ, Azərbaycan televiziyasında keçirilən bu lisensiyalı layihələr sayəsində geniş tamaşaçı auditoriyası qarşısında çıxış ediblər, rəğbət qazanıblar və çoxları artıq bugün Azərbaycan televiziya və radiosunun salistlərinə çevrilib. Layihə bitdi, artıq onların fəaliyyəti dayandı deyil. Bugün özündə bir sıra proqramlarda onlar çıxış edirlər, elə bizim studiyamızı da həmin istedadlardan biri dəvətlidir. Səs Azərbaycan layihəsindən siz onu yaxşı tanıyırsınız, hörmətli tamaşaçılar və həm söhbətlərim. Hazırda istəyirik ki, onu dəvət edək, bu imkanlardan danışırıqsa onun üçün yaradaq, tamaşaçılar qarşısında çıxış etsin, sonra mütləq davam edəcək. Sənan Məmmədli, buyurun. Bəzəndi bax, çəmən sənsiz Açıldı ya, səmən sənsiz Bəzəndi bax, çəmən sənsiz Yarpaqların solsun Açılsam bir də mən sənsin Gələr bülbül Fəxan eylər Qonar gül üstə Dan eylər Bahar gəlsə, gün şəhsiz İbnər Uniya ilə dəndi Bəyan eylə hey, hey, Gülü gəlsə belə soğun Bahar gəlsə, gün şəhsiz Açıldı ya səmən sənsiz Bəzəndi bax çəmən sənsiz Açıldı ya səmən sənsiz Bəzəndi bax çəmən sənsiz Açan yarpaqların solsun
açılsam bir de ben sensin yes. Gelen bülbül fegan eyler, konar külüste dan eyler. Narurey hele derdi beyan eyler. Hey, hey. Gülü görse bile soğum, bahar görse gülşensiz. Geler bülbül, bülbül fegan, fegan eyler. Konar, konar külüste kan ile. Gülü görse bile solgun, bahar görse gülşensiz. Leon Feig Tvanger deyib, istedadlı insanlar bütün sahələrdə istedadlı olurlar. Bu fikirlə Elxan razısınız? Ümumiyyətlə, siz bu sənəti seçməsəniz, hansı başqa sahəyə istedadınızı yönəllərdiniz? Gözəl soğudur. Bilirik ki, yaxşı şeir demə qabiliyyətiniz var, müsabiqədə birinciliyi qazanmasınız. Bundan sonra yaxşı olar, özünüz danışarsınız. O gözəl dediniz ki, yəni, açıq mən son zamanlar, demirəm, istedad deməzdim, mən onu hobbi deyərdim. Yəni, bu bir istedad. Başlamışam, indi Eldar müəllimin yanında, musiqiçilərin yanında. Yəni bu sözü deməyə qabaqdır. Yəni mən Eldar müəllim, yəni sevdiyim peşə, yəni hobbi kimi yəni mənim məşğulam. Başlamışam evdə bir studiya proqramı var, aranjovka proqramı. Özüm üçün məşğul olurum. Yəni özüm üçün. Mən onu efirə buraxıram. Elə hər şey belə başlayır. Bu yəni mənim, yəni hər şey belə başlayır. Yəni niyə də olmasın? Doğru mu Eldar müəllim? İstedad varsa? Yox, amma mənim mən bunu istedadım bu tərəfində Cavan Zeynalı baxır. Amma mən bunu yəni professional səviyyədən qiymətləndirmərəm şəxsən. Yox, özüm üçün də. Yəni evdə məşğulat edirəm ki başım qarışsın. Yəni bu barədə. Reallaşdırırsınız. O belə təbii ki, hər kəsin öz işi var. Hər kəsin Allahın o verdiyi, o bayaq da qeyd elədi ki, o istedad və sənəti var. Hər öz işinə məşğul olsa daha gözəl olar. İndi nə bilim vallahi arada düzdür. Hərtdə müğənnilik də eləyirəm. O da ki tədbirlərdə. Bir daha bazı şeylerden bu gibi değil, her an öz işi var. Bariton biraz bende. Ses baritondur çünkü müeyyen eledik. Onun danışmağına göre ben hissettim ki o baritondur, özde emelli baş bariton. Benim kulağım eşitir o. Ses duyumunu size alamam. İsteyirim ciddi meşgul olum ama ki tabii ki profesyonelların ehatesinde. Yani bilmiyorum ben de anlar alınmaz ama ki yani aktör neyle gelir ki? Rus aktörler. Biz şahit olmuşuz. Sosyal şebekelerde var ifalarınız. Maraqlı değil. Rus aktyorlarına fikir verirsiniz. Həm mahnıyı verirlər, həm rəqs edirlər, həm hər cürədə. Yəni, aktyor universal olmalı. Yəni, əgər aktyor sabaları efirdə yəni, bir mahnı oxsa, müğənnilər inciməsin. Yəni, aktyor da o da bir, müğənnilər də bir aktyor sənətinin bir qoludur. Cavan müəllim gülümsəyir, Eldar mənə əlavə eləmək istəyirdi. Buyurun. Bayaq bir şeydir ki, hər an öz sənəti var. Amma sənə sadəcə olaraq yəni, istedaddan danışırıqsa, bayaq Əkbər Tağıyev. Prokurordur. Amma onu prokuror kimi çox az adam yada salır. Əsas Ələkbər Tağıyevin adı gələndə onun mahnılarına görə, gözəl melodiyalarına görə hamı yada salır bu adamı. Amma onun prokurorluğundan demək olar ki, heç kim danışmır. Yəni, hobbi dediyin şey, o görürsən ki, hobbi dönür... Görürsünüz necə dəstək olur? Tərsinə, sənətdən tərsinə olur. Hobbi, sən hobbi nə deməkdir? Sevdiyin bir şeylə məşğul olursan da, bax, hobbi odur. Əgər bir adam hobbi ilə məşğul olursa, yəni ki, sənətlə, deməli, elə əsl sənəti bu adamın elə həmin o hobbisidir. Eldar müəllim, istedadı növlərə bölsək, sizin ikinci istedadınız var?
necə bilirsiniz? Məndə çoxdur o istedadlar. Çoxdur. Çoxdur. Hansılardır? Çoxdur. Mən musiqiçidən başqan da futbol azarkeşiyəm. Yəni o özü də istedadlı, özü də ki, mənə də çox yaxşı azarkeşəm. Cavan müəllim, deyirlər istedadın gücü həqiqətdədir. Bunu Çernyşevski söyləyib, istedadı doğru istiqamətə yönəlməsən, o məhv olub gedəcək. Bu fikirlə necə? Razısınızmı? Yəni, təkcə istedad sahibi olmaq yəqin ki, azdır. Gərək müəllimlər olsun, peşəkarlar səni yönəltsinlər doğru istiqamətə. Bu sayədə təcrübə əldə edənlər doğru mu? Bəli, bəli. Siz bilirsiniz, müəllimlər, məsələn, mən oxumuşam 7 il musiqi məktəbində. Sonra 4 il texnikum, Asaf Zeynallıdır. Sonra 5 il konservatoriya. Mən çox müəllimləri görmüşəm uşaqlıqdan. Hmm. Oxumuşam. 16 yaş mən oxumuşam. Töyüz, hələ o istedaddır. Amma cürbəcür müəllimlər olur. Və bəzi müəllimlər bilmirlər necə onu aparmaq lazımdır, necə ki onu istiqaməti düz demirlər. Amma sən özün gəri hiss edəsən ki, bu mənlik deyil. Siz söhbət açanda Fidan xanım öz səmimi emosiyalarını gizlətmədi. Bugün özündə o müəllimlik edir, məktəb yaradıb və bu işlə gərək ki, peşəkarcasına məşğul olsun Fidan xanım. Necə bilirsiniz? Yəni, təkcə istedadım var, mən artıq istedad sahibiyəm, kifayət qədər tanıram, deyil. Gərək ki, yanaşarsan bu məsələyə daha ciddi. Bayaqlar Cavan müəllim danışdı ki, bu neçə illərdir bu sənəti öyrənib və 16 il dizdə dizdə. Bəli, 16 müəllim. İl. Mən özümü də Bülbül adına musiqi məktəbi qutarmışam 11 il, piano sinifini. Sonra konservatoriyada bakalavr, magistr, aspirantura. Ondan sonra master klas keçmişəm İlina Arxipovada, Kircan Akademiyasını bitirmişəm. Sonra 3 il İtaliyada Bruno Baglioni sinifində. Sonra gözəl müəllimim Hüseyin Əliyevin sinifində. İndiyə qədər onunla biz danışırıq. Və indi də öz məktəbimi yaratmışam. Mən bu mərkəzi niyə yaratdım? İtaliyada oxuyarkən orada müəllimin yanına gedirdim. Çox gözəl bir mezzo-soprano, dünyada məşhur müəllim Bruno Baglioni'nin öz mərkəzi var idi. O da yaratmışdı və o mərkəzi istədim Azərbaycanda yaradım. Və bütün öz biliklərimi mən o uşaqlara öyrədim vokal sənətində. Bu çox önəmlidir. Onlar paylaşmaq. Onlar bunu necə mənimsəyiblər? İndi biz şahidi olacaq. Tələbələrinizdən biri Nicat Hacılı bizim studiyamıza dəvətlidir. Onu müşahidə edəcək konsertmeyster Leyla Əhməd Xanova. Buyurun. Oh, sole mio.
Grazie, signor, grazie. Təşəkkür edirik, Nicat. Nə dərəcədə müəlliminiz bəyəndi. İndi biz bunun şahidi olacaq. Amma düşünürük ki, öhdəsindən gəldi. Yeri gəlmişkən ifa canlı idi. Yəqin ki, siz artıq buna adət etmişsiniz. Və bundan sonra da davam edəcəksiniz. Yaradıcılığınızda uğurlar. Siz istirahat edin. Leyla xanım, sizə də təşəkkür edirik. Fidan xanım, sizin fikriniz. Şübhəsiz müəllim qarşısında və tanımış ziyalılar, hörmətli sənətkarlar qarşısına çıxış etmək bir o qədər də asan deyil. Amma gərək ki, bu imkanlar yaradılsın. Onlar da gərək təcrübə əldə etsinlər. Mənimsəsinlər bu sənəti. Necə bilirsiniz? Təbii ki, Nicat artıq bir neçə aydır mənim məktəbimə gəlir. Elə səsini eşidən kimi çox bəyəndim. Çox gözəl istedadı var. Təbii ki, üzərində çox çalışmalıdır. Fidan xanım, siz söhbətinizdə nəzər tərəfinə diqqət yetirdiniz. Amma hazırda istədik arzusunda olanlara hansılar ki, özlərinə güvənirlər və düşünürlər ki, mənim də istedadım var, bir ustad dərsi keçəsiz. İfanızla, bizim proqramımızda. Çox sağ olun, mütləq. Təşəkkür edirik, əvvəlcədən alqışlayırıq, gentlemanlar. Bəzən istedadlar həmən tanınmır. Ola bilər ki, bunun üçün müəyyən zaman, vaxt lazımdır. Məsələn, dahi animator, multiplikasiya kralı Walt Disney vaxtı ilə nəşriyyatdan işdən azad edilmişdi. Və bunun səbəbi kimi rəssamlıq bacarığının və təxəyyülün olmaması göstərilmişdi.
Steven Spielberg kinostudiya fakültəsinə qəbul olunmayıb. Onu bir damla istedadı olmayan insan kimi adlandırıblar. Amma buna rəğmən o ruhdan düşməyib, qısa metrajlı film çəkərək Universal studiyasına gedib və burada onunla kontrakt imzalanıb. Dahi fizik Einstein uşaqlıqda öz yaşıdlarından geridə qalırdı. 4 yaşına dək hətta danışmırdı. Məktəbdə fizika fənindən də ən zəif şagirdlərdən biri hesab olunurdu. Buna baxmayaraq, o özünə inamı itirmirdi. Nəticə də göz önündə. Dahi bəstəkar Giuseppe Verdi 1832-ci ildə Milan konservatoriyasına daxil olmağa gəlir. Konservatoriyanın rektoru ona deyir ki, bu fikri ümumiyyətlə başından çıxar, çünki onda istedad deyilən heç nə yoxdur. Zaman keçəcək və həmin Milan konservatoriyası dahi bəstəkarın adını daşımaq şərəfinə görə mübarizə aparacaq. Beethovenin müəllimi onu qabiliyyətsiz adlandırırdı. O, 6 il musiqi məktəbində ondan dərs alıb və belə misallar şübhəsiz çoxdur. Bütün bunlara bir daha nəzər salıb, əminliklə edə bilərik ki, bir insanın və bir neçə insanın fikri obyektiv olmaya da bilər. Ona görə istədiyiniz işlə məşğul olun, özünüzə inanın. Necə ki, Azərbaycan televiziya və radiosunun solisti Alma xanım Əhmədli sevdiyi peşəyə xüsusi diqqət yetirərək öz istədiyi işlə məşğul olur və hazırda qarşınızda çıxış edəcək.
Ürəkdir bütün dahiliklərin aparıcı qüvvəsi. Təkrarsız bəstəkar Ludwig van Beethoven bu fikri söyləmişdi. Elxan, siz necə bilirsiniz? Ürək, ağıl, vergi nədir aparıcı qüvvə? Bax, bu xüsusi sizin üçün. Mənə gəlir ki, birinci ağıl. Yəni, ağıl olmasa, Allah Taala sənə nə versə onu idarə edə bilməzsən. Var da versə idarə edə bilməzsən, dövlət də versə idarə edə bilməzsən, istedad olsa belə, istedad versə ümumiyyətlə idarə edə bilməzsən. Çünki əsas ağıldır, ağıl olmasa. Amma yəqin ki, peşənizlə əlaqələndirsək, bir aktor olaraq burada gərək ki, böyük ürək sahib olasan. Mənə ki, o da yəni ağıldan süzülüb gəlir. Deməli, çünki burada qərarlaşır, burada analiz olunur və sonradan qərar verilərindən sonra təqdim olunur. Pragmatik yanaşma. Harmonik bir-birlərindən əlaqəlidir. Bəs əgər ürəkdən gələn bir şeir olsa necə, yenə də beyin... Yenə də ağıl və yenə də ağıl, yenə də ağıl. Tənzimləməlidir proses. Elə isə biz istərdik, yer gəlmişkən sizin ifanızda bir şeiri tamaşaçılarımıza təqdim edək. Azərbaycanımızın sevimli, çox sevilən şairi, Baba Vəzroğlunun hamıya tanış olan belə bir şeiri var, gözəl bir şeiri var. Çıx qatar yoluna, çıx qatar yoluna. Bahar gələndə mən sənə çiçəkli bahar göndərim. Vüsal meyvəsindən dada bilmədik, sənə hər meyvədən nübar göndərim. Çıx qatar yoluna payız olanda uçan durnalarla salam getirim. Çıx qatar yoluna qaş qaralanda o qərib axşamı qəmi itirim. Çıx qatar yoluna küləyə səndə, dağılan saçını darıyım sənin. Çıx qatar yoluna, səni itirsəm, bilim ki, mən harda arıyım səni. Çıx qatar yoluna yağış yağanda, başının üstündə çətir tutaram. Çıx qatar yoluna, elə özüm də, mənzilə yetməyən, qərib qataram. Çıx qatar yoluna hər axşam, səhər. Çıx qatar yoluna, məni qarşıla. Bəlkə bir ömürlük çəkdi bu səfər. Mən gələ bilmədim, məni bağışla. Siz şübhəsiz hər biriniz uzun illərdir peşəkarcasına çalışdığınız sahədə böyük uğurlara imza atmışsınız və artıq özünüzü təsdiqləmiş sənətkarlarsınız. Aranızda Elxan olsa da belə, o da artıq öz sözünü dedi və biz əminliklə deyə bilərik ki, bunun üçün gərək ki, şərait olsun. Amma bundan savayı ustadların, böyüklərin, ziyalıların artıq böyük təcrübə əldə etmiş insanların tövsiyələri. Cavan müəllim, nə tövsiyə edərsiniz gənclərimizə? Özünüzdə bax, bu imkanları tapıb onlara müraciət edin. Siz bilirsiniz, mən necə deyirlər, çox sevirəm cavanları, tələbələri. Gəri cavan özü özünü tapsın, amma indiki zamanədə gəri ürəkli müəllim olsun ki, o görsün onu, özü də kömək eləsin ona. Əl uzatsın. Məsələn, mən hərdən danışıram cavanlarla. Deyirəm, sənin yaxşı sesin var. Danışır, oxumuyor. Danışır, danışır, danışır. Deyirəm, sənə yaxşı sesin var, maşallah. Özdə baritondur, bariton sesin var. Deyir, axı, mən oxuyan deyirəm. Deyirəm ki, səndə içərdə o var. Onu çıxartmaq lazımdır. Çıxartmaq lazımdır ki, baxırsan, bir-iki ilə açıldı, ses oxudu, nömrə bir oldu. Sizə deyiblər, İlxan, bax, yaxınlaşıb deyiblər sizdə bu keyfiyyətlər var, bu istedadınız var. Mənə... Və yeri gəlmiş ki, sizin də artıq bir təcrübə əldə etmiş. Mənə valla biraz, kimi, indi onları desəm biraz özümü tərifləmək kimi çıxarı, yəni istəmirəm. Olduğunu çox deyiblər, elə bir sənətkarlarımız deyib ki, olan adlarını çəksəm, hamınız təəccüb eləyərsiniz. Yəni, Allah rəhmət eləsin, Həsən Ağa Turabov o haqda mənim haqqımda gözəl sözlər deyib, rəhmətli Mikail Mirzə gözəl sözlər deyib. Bir dəfə yadıma gəlir ki, tədbirlərin birində, Heydər Əliyev Sarayında bir tədbir idi, onun o şeir hissəsini Mikail müəllim hazırlayırdı. Qayət orada dostlarımız vardı ki, Elxanın səsi yetişib, a fikir versin. Belə verir. Baxın, yani bu cavan mənimdə biraz əvvəl söylədi. Bunu görürlər gənclərdə, perspektivli istedad sahiblərində bunu artıq illər boyu bu sənətdə olanlar kəşf edirlər bəli, və dəstək olurlar. Mən istəyərdim ki,
bizim Azərbaycan kinosunun, Azərbaycan mədəniyyətinin, Azərbaycan incəsənətinin, Azərbaycan teatrının günəşi olan Amali xanım haqqında fikirlərimi deyim. Allahdan ona rəhmət diləyirəm. Həqiqətən də mədəniyyətimiz üçün, kinomuz üçün acı bir itki oldu. Mən onun yaratdığı Bakı Bələdiyyə Teatrının aktyoruyam. Amali xanım inanın ki, teatra gələn hər bir gəncə o qədər qayğı göstərir ki, inanın, bütün teatrımızın aktyorları hər zaman o sözü deyiblər ki, Amali xanım bizim mənəvi anamız olub. Siz hazırda belə onun haqqında keçmişlə bağlı danışmırsınız, göstərir, söyləyirsiniz. Nə dərəcədə gənclərə dəstək olub, bugün özündə də biz bunu unutmaq. Yenə də deyirəm, istedad varsa həmişə üzə çıxacaq. Təbii ki, onu düzgün yönətmək lazımdır. Musiqi elədir ki, peşəkar musiqidən danışıram, mütləq musiqi savadın olmalıdır. Yəni notları bilmədən oxumaq olmaz. Bilirsiniz necədir? Demirəm ki, bəzən bunu şahid oluram. Təbii ki, böyük səhnələri fəth etmək üçün konservatoriyanı bitirməlisən, musiqi məktəbini, ancaq özün üçün oxuyursan ya da necə deyim, musiqi savadı çox önəmlidir. Eldar müəllim, sizin fikirləriniz, gənclərə tövsiyələriniz, istedadı varsa ondan sonra bax nə etməli? Bax, nə Həc baba Hüseynov, nə Seyid Şuşinski, nə Cəpar Qaryağdı Azərbaycan Dövlət və yaxud Milli Konservatoriyasını bitirməyiblər. Onlara istedad Allah Taala'dan verilib. Onların konservatoriyaları ətraf mühitdəki olan musiqiçilərdir, musiqilərdir. Onlar ondan həzz alıblar. Fidan xanımın dediyi o konservatoriya deyən o savad bili, onlar biraz Avropa üslublu klassik musiqi üçündür. Yəni ki, konservatoriyanı bitirən vokal şöbəsi onlar üçün lazımdır. Mən məsələn fikir verərək baxıram, Azərbaycan konservatoriyasını bitirən çoxlu ifaçılar var, müğənnilər var və bu müğənnilərin əksəriyyəti bu günləri mən bax fikir vermişəm, çox istedadlıdırlar. Gənclərə şərait yaratmaq lazımdır ki, səhnələrə çıxsınlar, böyük səhnələr görsünlər, gənclərə bax bu lazımdır. Böyük səhnəni görəndən sonra onlar daha da görsən ki, oxumağa, savadlaşmağa daha da çox can atacaqlar. Və onlar daha da çox pıxtələşəcəklər bu işdə. Artıq proqramımız sona çatmaq üzrədir. Sizin hər birinizə dərin təşəkkürümüzü bildiririk. Və Elvin, sizə də minnətdarıq canlı ifaya və müşahidə görə. Siz, hörmətli tamaşaçılara, ən böyük təşəkkür düşür ki, bu vaxt ərzində bizimlə oldunuz. İstedadınız varsa, özünüzə inanın, istedadınıza güvənin. Həyatınızı sevdiyiniz işə həsr edin. İnanın, onda hər şey yaxşı olacaq. Qarşınızda çıxış edir əməkdar incəsənət xadimi Cavan Zeynalı. Sağ ol, sağ ol, sağ ol. Sənsiz ömrün neyləyim?
axı necə söyləyim bir gün qəlbimi sənə nə möcüzə bu nəsir olmuşam ona əsir görüşünə tələsir sevən ürəyim yenə qara gözlü mələyim sənsiz ömrün neyləyim axı necə söyləyim bir gün qəlbimi sənə dəli etdi bir gözəl bu dərdə necə dözəm həsrətdən o gül düzə yandım yaxıldım Gözəl, bəxtin gəlməsin gözə Dönüb gecəm gündüzə Yaman darıxdım Dəli etdi bir gözəl Bu dərdə necə dözəm Həsrətdən o gül düzə Yandım, yıxıldım Dəli etdi bir gözəl Bəxtim gəlməsin gözə Dönüb gecəm gündüzə Yaman darıxdım